Mingəçevirdə isə 900-ə yaxın evin olduğu Tərəvəzçilik Savxozu adlandırılan ərazidə yaşayan sakinlər yolların vəziyyətindən şikayətçidirlər. Qışın gəlməsi onların narahatlığını daha da artırıb. Mingəçevir şəhər icra hakimiyyətindən isə problemin həll olunacağını deyirlər. Ətraflı növbəti sujetdə. Yolumuz bu, izimiz bu, suyumuz yox, selimiz yox. Bax belə hər dəfə yağışın, qarın yağması Mingəçevir şəhərinin keçmiş Tərəvəzçilik Savxozu adlandırılan ərazisində yaşayan sakinlərin qayğılarını artırır. Çünki hava şəraiti yağıntılı olanda kələkötürlü yollar keçilməz olur. Asfalt yola çıxanda isə burada yaşayanların vəziyyəti yol kənarında ayaqqabılarını soyuq su ilə təmizləməyə çalışan bu vətəndaş kimi olur. Sakinlər deyirlər ki, yollar bərbad olduğundan bu əraziyə hətta təcili yardım maşını da gəlmir. Bu vəziyyətdən ən çox əziyyət çəkənlər isə məktəblilərdir. Onlar palçıqlı, çala çuxurlu yollarla məktəbə gedirlər. Hər yerimiz palçıq olur, evə gedirik, anamız əziyyət çəkir, palçıqdır, şal var, əqqamız gəlir burada suların içində. Soyuq su ilə yuyuruq əqqaflarımızı, şalvarlarımızı yuyuruq. Məktəbə buraxmırlar ki, əqqabın şey kirlidir, olmaz. Mingəçevir şəhər icra hakimiyyətinin əsaslı tikinti təmir və abadlaşdırma şöbəsinin müdiri Arif Musayev isə bildirir ki, problem yaxın gələcəkdə aradan qaldırılacaq. Buna da səbəb maliyyə vəsaiti və uzun müddət baxımsız qalan və həmin yaşayış sahəsinin yevlağa tabiq olması və bunların bəzi başqa obyektiv və subyektiv amillərindən bağlı. Gələcəkdə yəqin ki, imkan olduqca onlar daradan qaldırılacaq. Bildirək ki, ərazidə 900-ə yaxın ev var. Elnar İbrahimova, Ramin Ələsgərov, Mingəçevir.